Prezident İlham Əliyevin avqustun 10-da Qəbəliyə səfəri çərçivəsində açılışı olan Asan Xidmət Mərkəzi bu müddət ərzində 600-dən çox vətəndaşa xidmət göstərib. 10 dövlət orqanı tərəfindən 32 növ üzrə xidmətin göstərildiyi mərkəzdə təşkil edilən 112 növ funksional yardımçı xidmətlər də yüksək səviyyədə həyata keçirilir. Ölkəmizdə fəaliyyət göstərən sayca 10-cu regional qurum olan Qəbələ Asan Xidmət Mərkəzinə gün ərzində rayon və ətraf bölgələrdən çox saylı insan müraciət edir. Mərkəzdə 40 könüllü olmaqla 200 işçi çalışır. Qəbələ Regional Asan Xidmət Mərkəzi Qobustan, Şamaxı, Axsu, İsmayıllı, Oğuz, Qəbələ, Şəki, Zaqatala, Qax və Balakən rayonlarda qeydiyyatda olan ümumilikdə 900 minə yaxın vətəndaşı əhatə edir. Yəni bu rayonlarda qeydiyyatda olan şəxslər Qəbələ Regional Asan Xidmət Mərkəzinə müraciət edib, mərkəz çərçivəsində göstərilən xidmətlərdən yararlana bilərlər.